Erdoğan'ın Paşinyan'a zəngi Türkiye'nin açıq şəkildə oyuna girdiğini göstərir. Güman eləyə bilərik ki, onlar arasında kifayət qədər də sərt söhbət olub. RTV bildirir ki, bunu erməni siyasi strateq Vigen Akopyan deyib. İndiyə qədər Ermənistanın xarici siyasəti ilə bağlı Rusiya-Qərb münasibətlərindən danışmaq adət idisə, indi aydındır ki, ilk baxışda nə qədər paradoksal səslənsə də Rusiya ilə Qərb arasında İravan Ankaranı seçib. Görünür, Paşinyan belə qənaətə gəlib ki, regiondakı məsələləri əsasən Türkiyə həll eləyir. Üstəlik, o Ankaranı regional mentor kimi seçib deyə o bildirib. Akopyan qeyd eləyib ki, Ermənistan rəhbərliyinin Qarabağdan imtina ilə bağlı şifahi təminatları Türkiyə və Azərbaycan üçün kifayət deyil. Ankara və Bakı İravanın bunu cəmiyyətə və əhalisi və ərazisi olmayan qondarma rejimə təqdim etməsini gözləyir. Hadisələr onu da göstərir ki, Paşinyan Qarabağda mövqeyini və təsirini xeyli itirib deyə o bildirib.